Xərçəng xəstəliyi ilə mübarizə aparan əməkdar artisti Aygün Bəylər səhhəti ilə bağlı açıqlama verib. Bizim media xəbər verir ki, bu haqda sənətçi ATV Səhər verilişinə danışıb. Türkiyədə müalicə alan Aygün Bəylər analizlərin cavabının yaxşı olduğunu vurğulayıb. Demək olar cavablarım müsbətdir, sağalmağa doğru gedirəm. Həkimlər deyir ki, 90% qalib gəlmisiniz. O qədər problemin içində çox cüzi bir hissə qalıb. Bu da yaradıcılığıma bağlıdır. Yəqin ki, yenidən sənətimlə məşğul olsam, onlar da geridə qalacaq. Qeyd edək ki, bir neçə gün əvvəl cənab prezident İlham Əliyev Aygün Bəylərə ev hədiyyə edib.